Ermənistan silahlı qüvvələrinin 1988-ci ildən başlayaraq ölkəmizə hərbi təcavüzü nəticəsində Azərbaycan torpaqlarının 20%-i, Dağlıq Qarabağın, eləcə də ona bitişik olan 7 rayonun ərazisi işğal olmuş, 700 min nəfərə yaxın həmvətənimiz öz daimi yaşayış yerlərindən məhrum olaraq məcburi köçkün düşmüş və Respublikanın 62 şəhər və rayonlarında 1600-dən çox obyektdə müvəqqəti məskunlaşmışlar. Ermənistan silahlı qüvvələrinin təcavüzü nəticəsində 20 min azərbaycanlı həlak olmuş, 100 min nəfər yaralanmış, 50 min nəfər müxtəlif dərəcəli xəsarət alaraq əlil olmuşdu. Bunların 30%-dən çoxunu uşaqlar təşkil edir. Füzuli Rüstəmov 1978-ci ildə Tərtərin Süsənli kəndində anadan olmuşdu. Uşaqkən ailəsi ilə birlikdə Xocalıya köçmüşdü. Elə uşaq vaxtından Xocalıya bağlı olan Füzuli bütün varlığını, həyatını, gəncliyini Xocalıda keçirtmişdi. Xocalının hər bir daşını, hər bir ağacını ruhu ilə hiss eləyirdi Füzuli. Çox vətənpərvər, mərd, cəsur, qorxmaz bir gənc kimi böyüyürdü. O heç düşünməzdi ki, bir gün çiçəklərin qoxusu, ağacların ətri, bulaqların şırıltısı barıt qoxusuyla və atəş səsləri ilə əvəz olunacaq. Qardaş dediyimiz, tarix boyu torpaqlarımızda sığınacaq verdiyimiz ermənilər bizə düşmən kəsiləcək və Xocalıya, Qarabağımıza göz dikəcək. Heç kəsin ağlına belə gəlməzdi ki, sevgi dolu, kövrək qəlbli insan düşmənə qarşı belə nifrətlə, amansızcasına mübarizəyə qalxacaq. Düşmənin hər bir hiləsini cavabsız qoymayan Füzuli, qəhrəmanlıq göstərərək yüzlərlə Xocalı sakinlərinin ümid yerinə çevriləcək və onları ölümün pəncəsindən qurtarıb, onlara həyat verib, Xocalıların gözündə and yerinə qəhrəmanlıq sirvəsinə ucalacaq. Dağlıq Qarabağ Ermənistana birləşdirilməlidir. Bu söhbət bunların arasında gedirdi. Mən onu eşidirdim. Ancaq bunu sadə bir söhbətlər kimi qəbul edirdik. Yəni bunu deyirdik, bəlkə bir-iki erməninin söhbəti ola bilər bu. Ancaq söhbət get-gedə ciddiləşirdi. Get-gedə dərinləşirdi. İlk səfər olaraq ermənilər Azərbaycanın torpaqlarına, ta Laçından tutmuş Şuşasına, və digər sərhəd rayonlarına ağ bayraq taxmaqla başlanıldı. Mərhum prezidentimiz Heydər Əliyevi Moskvada hakimiyyətdən kənarlaşdırandan sonra bir az müddət keçən kimi Dağlıq Qarabağda bu söhbətlər başladı. Başladı, yəni nümayiş, xırda-xırda nümayişlər formasında başladı genişlənməyə. Və daha böyük hüsət aldı. Mən şəxsən bir dəfə onların nümayişləri olan vaxtı bir vətəndaş kimi, bir öz millətini sevən adam kimi mən getdim onların nümayişlərinə qulaq asım. Əlbəttə ki, təzə başlayırdı. Getdim tribunanın düz yaxın mövqelərindən bir özümə bir yer seçdim, belə dayandım. Adamlar var, ermənilər damısı qulaq asılır. Mən də dayandım, heç bir 10-15 dəqiqə, 20 dəqiqə keçməmiş bütün ətraf hamısı məni mühasirəyə aldılar. Məni yox, ümumiyyətlə də, yəni hamı gəldi nümayişə, mən qaldım o, deməli, o talpanın ortasında və oradan çıxa bilmədim. Tam axıracan dinlədim bunların danışıqlarını, bunların söhbətlərini, bunların yəni ideyalarını. Dinlədim və gördüm ki, yox, söhbət çox ciddi bir yerə doğru irəliləyir. Və bu mitinqlər, nümayişlərin başlanması və tədricən gətirib xoşa gəlməz hadisələrə gətirib çıxartdı. İlk səfər yadımdadır 1988-ci ilin sentyabrın 18-də 1000 nəfərdən ibarət olaraq erməni bir dəstəsi dinç güya yürüyüş etmək məqsədi ilə Xocalıdan güya Əsgərana keçmək məqsədi ilə Əsgərana yürüyüş etmək istədilər və həmən yürüyüşdə onların məqsədi elə 1988-ci ilin sentyabrın 18-də Xocalını yandırıb yerdə yıxsan etmək məqsədi ilə onlar yürüyüş etmişdi. Onların məqsədi dinç yox və Xocalıları qətlə yetirmək
istəklə həyata keçirirdi. Lakin o vaxtlar onların o istəkləri Xocalıların mərhub oğlanları sayəsində bu ermənilərin niyyətlərin həyata keçirməsinə mümkün verilmədi. 1987-ci ildə Ermənistanda bir həkim dostumuz vardı, onun toyuna biz getməli idik və təcili yardım maşını götürdük, təcili yardım stansiyasında olan bir təcili yardım maşınını 13 nəfər azərbaycanlı həkim götürdük və həmin təcili yardım maşınının sürücüsü erməni yaşlı bir kişi idi. Biz dostumuzun toyuna gedib qayıtdıqdan sonra bizdən bir nəfər ağdamlı həkim var idi, Muxtar həkim. Ölümündən sonra şəhid olduqdan sonra o Respublikanın milli qəhrəmanı, Azərbaycanın milli qəhrəmanı fəxri adına layiq görülübdü. O öz qulaqları ilə eşitmişdi ki, cavan erməni sürücülər və həkimlər həmin qoca ermənini bir kənara çəkərək onu sıxma boğmaya salıbmışlar ki, sənin canın nə qədər əziz idi ki, sən 13 nəfər azərbaycanlılarını öldürmədin. Maşını aşırdaydın, 13 nəfər azərbaycanlı öləydi, sən özün də öləydin, eybi yox. Bir nəfər qoca erməniyə 13 nəfər azərbaycanlı həkimi dəyişmək olardı. Bizə bir göstəriş gəldi ki, bəs Xocalı aeroportu, aeroportuna Ermənistandan Ermənistanın ən böyük məmurları gələcəkdir. Yəni Ermənistana rəsmi formada Ermənistanın olması üçün gəlib sənədləşmə işi aparacaqlar oranın məmurları. Bunu qarşısını almaq lazımdır. Yəni aeroport təcili partladılmalıdır. Bizim də o vaxtı evdə, o partlayıcılar bizim evdə hazırlanırdı. Hazırlayırdı orada. Ancaq bizim elə bir vaxt idi ki, biz həmin vaxtı fitil tapa bilmədik. Üzüm bağının içinə kabel çəkdi yolda gecə ilə. Saat 2 radələrində təxminən. Füzulidə ən qabaqda dayanıbdı. Deyir ki, yox, mən gəlib gözümlə görəm orada nə baş verəcək, partlayış necə gedəcək, ermənilər, ruslar necə bir-birinə qarışacaq, mən onu gəlib qabaqda olub gözümlə görəm. Malibəy kəndi işğal olunan günü bizdən Xocalıdan bir 10 nəfərdən ibarət o qaz kontoru deyilən yer Həsənabad istiqamətindən erməniyə müqavimət göstərdilər ki, erməninin heç olmasa diqqəti yayınsın, Malıbəy camaatı heç olmasa sərbəst çıxa bilsin. Və həmən döyüşdə Füzuli Üstəm orada iştirak elədi və həmən döyüşdə Aqil Quliyev ilk Xocalıya 21 nəfərdən ibarət gələn bir dəstə var idi, bir vüzlot, onun komandiri Aqil Quliyev idi.